Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin Zərdabda yerləşən idarəsi rayon ərazisində suvarmanın keyfiyyətli olaraq aparılması üçün meliorativ tədbirlərini davam etdirir. İdarənin balansında 69 ədəd nasos stansiya və həmin nasos stansiyalarda yerləşən 110 aqregatın gücündən istifadə olunur. Yeni suvarma mövsümü üçün nasos stansiyalarda təmir işləri aparılıb. 2024-cü ilin məhsulu üçün təsərrüfatlarımızla 1107 hektar təzə yonca, 15871 hektar taxıl, o cümlədən 11473 hektar buğda, 4408 hektar arpa əkilərək səhsul aparılmışdır. Hal-hazırda durduğumuz Tədəkən nasos stansiyası mərkəzi kanal vasitəsilə Zərdab rayonunun Tədəkən, Qoşova, Bəlqursu, Dəkkova və Bəmli qəsəbəsinin ərazisini keçməklə 4000 hektarı suvarmasını həyata keçirir. Hazırda idarənin texnikaları vasitəsilə rayonun bir neçə istiqamətində torpaq məcralı kanallar lildən təmizlənir. Bundan başqa su itkisinin minimuma indirilməsi, torpaqların daha səmərəli və normalara uyğun suvarılması üçün torpaq kanallar beton üzüyə alınır. Bu işlər hər il davamlı olaraq həyata keçirilir. Cari ildə Məlikməmmədli kanalın 400 metr hissəsində betona alma işləri aparılmış, üzərində hidrotehniki qurğular əsaslı təmir olunaraq istifadə verilmişdir. İdarəmizin mexanizmin gücündən istifadə edərək, vaxtaşar olaraq kanal lillən təmizlənir. O cümlədən Seyxanlı kəndində, Çallı, Qoşoba, Şahsenli və digər kəndlərdə hal-hazırda lillə təmizləmişlər aparılır. Qeyd edək ki, idarə balansında olan 42 min hektardan artıq əkin sahəsini suvarmaq üçün mexaniki suldan istifadə edir.